Atamın bibisi bizi evden çıxardır. 99'un qətnaməsini bilmir necə ləğv edib. Hal-hazırda bu dəqiqə küçədə yaşayır. Xahiş edir, nə olar, bizə kömək edir. Kanalımıza Gedəbəy rayon Maarif kənd sakini Aynur İsmailova müraciət edərək deyir ki, onun atasının bibisi onlara ata yurdundan çıxarıb. Şikayetçi bildirir ki, 1999-cu ilin qətnaməsi onların sabahsızlığı səbəbindən naməlum şəkildə dəyişdirilib və onları 11 nəfər ailə üzü ilə birgə atasının bibisi çöldə qoyub. Aynur İsmailova küçələrdə qaldıqlarını və onlara kömək edənin olmadığını deyir. Şikayetçi aidiyyatı qurumlara müraciət edərək onlara köməklik edilməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayetçinin dilindən eşidək. Və rayonun Maarif kəndində yaşayıram. Atamın bibisi bizi evdən çıxardır. 99-un qətnaməsini bilmirik necə ləğv edib. Yəni, oxuma yazma bilmirik deyin. Bizim başımıza bu iş gəlibdir. Yəni, atamın yurdundan papamın bibisi bizi evdən çıxardır. Gedəcək yerimiz yoxdur, sığınacaq yerimiz yoxdur, başqa yerdəyimiz yoxdur. Yəni, küçələrdə qalmışıq. Sentyabrın 17-sindən biz küçələrdə yatırıq. Nə olar, 11 baş külfət yağışın altında yatırıq. Xahiş edirəm, bizə kömək edəsiniz. Artıq dərəcədə. Yəni, sığınacaq da vermişdilər bizə icraçılar. Yəni, sentyabrın 17-sindən bizi çölə tökübdülər. Hal-hazırda bu dəqiqə küçədə yaşayır. Xahiş edir, nə olar, bizə kömək edir. Gəlib çəkilişdən çəkəsiz ki, görün biz harada yatırıq. Heç kəs bizə köməkdarlıq eləmir, nə olar. Xalqımızın kömək istəyir ki, bizə köməkdarlıq eləsinlər. Bu dəqiqə hal-hazırda küçədə yaşayırıq. Yəni 11 baş külfət bu dəqiqə küçədə yatır. Yalvarıram sizə artıq dərəcədə bizə kömək edəsiniz. Yəni oxumamız, yazmamız yoxdur deyin bizə, heç kəs kömək eləmir.